Ordumuzun zəfər yürüşü daha bir qələbə ilə nəticələnir. Füzuli rayonunun Gecəgözlü, Aşağı Seyidəhmədli, Zərgər, Cəbrayıl rayonunun Balyant, Papı, Tulus, Haclı, Tinli kəndləri, Zəngilan rayonunun Mincivan qəsəbəsi, Xurama, Xumarlı, Sarıl, Babaylı, 3-cü Ağalı, Hacallı, Qırağ, Müşləm, Üdgün Qurabad, İçərişlan, Məlikli, Cahan Gürbəyli, Baharlı kəndləri işğaldan azad edilir. Vətən müharibəsinin 25-ci günündə cəphənin Ağdərə, Füzuli Cəbrayıl və Qubadlı istiqamətlərində döyüş əməliyyatları uğurla davam edir. Azərbaycan ordusu müdafiə mövqelərimizi atıcı silahlar, mina atanlar və toplardan atəşə tutan düşməni darmadağın elleyərək geri çəkilməyə məcbur edir. Düşmənin 5-ci, 6-cı, 7-ci dağ atıcı alaylarının və 18-ci motor atıcı diviziyasının müdafiə olunan bölmələri şəxsi heyət və döyüş texnikası baxımından itkilər verərək geri çəkilməyə məcbur edildi. Tərk edilmiş düşmən mövqeləri bölmələrimizin nəzarətindədir. Ordumuzun apardığı əməliyyatlarda alay komandiri, alayın artilleriya rəisi, tabor və divizyon komandirləri daxil olmaqla düşmənin xeyli sayda canlı qüvvəsi məhv edilib. 3 ədəd artilleriya qurgusu, bir neçə mina atan və 3 ədəd yük avtomobili sıradan çıxarılıb. Çoxlu sayda silah və sursat bölmələrimiz tərəfindən ələ keçirilib. Ermenistan silahlı qüvələrinə məxsus xüsusi növbəti pilotsuz uçuş aparatı hava hücumundan müdafiə bölmələrimiz tərəfindən Horadis istiqamətində məhv edilir. Daha sonra düşmənin pilotsuz uçuş aparatlarının ikisi cəphənin füzuli, biri isə Tərtər -tər istiqamətində vurulur. Prezident İlham Əliyev Yaponiyanın Nikkei qəzetinə müsahibəsində onlar artıq bu təcavüzə son qoymalıdılar. Biz döyüş meydanında onlara kimin kim olduğunu göstərdik. Onların Cəsur ordusu haqqında bütün mifləri sadəcə bir növ feyk idi. Onların ordusu qaçır. Biz onları məğlub edirik. Biz onlara qalib gəlirik və onlar bizim torpaqlardan çıxana kimi bunu etməyə davam eləyəcək, açıqlamasını verir. Düşmənin döyüş meydanında atıb qaçdığı, həmçinin bölmələrimiz tərəfindən məhv edilən növbəti hərbi texnikalarsa, Azərbaycan ordusunun qələbəyə hər gün daha da yaxınlaşmasının əyani sübutudur. Cəbrayıl rayonunun işğaldan azad olunan Çərəkən kəndinin görüntüləri yayımlanır. Təsrətin bitdiyini, doğma elobamızın düşmən taptağından azad olunmasını qürurla izləyirik. Xalq ordu birliğinin təntənəsi olan ordumuza dəstək kampaniyaları da davam edir. Dövlüşlərdə iştirak ediyən şəxsi heyətə ünvanlanan məktublar hərbi qulluqçularımızın döyüş əzmini daha da artırır.